Ana xəbər davam edir hörmətli tamaşaçılar. Məktəblinin dostları layihəsi haqqında bir xəbərimiz, araşdırmamız olacaq. Pilot layihə uğurla həyata keçirilir. Kiminin dostu? Bütün məktəblili dostları mənim dostumdur. Kiminin sirdaşı? O, ki, kim kiməsi deyə bilmirəm, ürəyimdə artıq qalır amma onlara yaxınlaşanda deyəndə artıq yenə yəni ki ürəyim boşalır və mən bilirəm ki onlar heç kimə deməyəcəklər və sir kimi bizim aramızda qalacaq. Bəzilərinsə məsləhət ünvanıdır olar. Biz uşaqlarla aramızda nə isə olanda, münaqişə-zıt yarananda məktəbin dostlar buna müdaxilə eləyir. Bəli, Səhəbət Məktəblərinə Dostluq Layihəsinin seçilmişlərindən gedir. Təhsil Nazirliyi və Asan Xidmətin birgə reallaşdırdığı Məktəblərin Dostluq Layihəsində iştirak edib və qalib olublar. Sentyabr ayından start verilən bu layihənin keçirilməsində əsas məqsəd isə məktəblərdə daha təhlükəsiz mühit təşkil etmək, təhsil prosesinin iştirakçıları arasında mübahisələrin və digər neqativ halların aradan qaldırılması və belə halların baş verməsinin qarşısının alınmasıdır. Layihədə iştirak etmək üçün ümumilikdə 810 könüllü onlayn qaydada müraciət edib və onlardan 370 nəfəri test imtahanından əllə sualı cavablandıraraq müsabiqəyə dəvət olunublar. Müsabiqədən keçənlərin sayı isə 112 nəfər olub ki, onlar da bu gün paytaxtın müxtəlif məktəblərində fəaliyyət göstərmək şansı qazanıblar. Nəsə bir problem olanda birinci qapısı döyülən məs məktəblərin dostlarının qapısı olur. Bu o demək deyil ki, məktəbdəki mühiti, sağlam mühiti yalnız məktəbli dostlar yaradıb. Xeyr. Pedaqoji heyətlə, kollektivlə birlikdə əl-ələ verib işləyirik. Məktəblərin dostu olmaq çox şərəfli bir vəzifədir mənim mənə görə. Ona görə ki mən bu layihə birinci internetdə yayılılanda mən layihə haqqında maraqlandım. Orda göstəricilər var ki, nələr etmək lazımdır. Və hə burada məktəbdə uşaqlara kömək etmək. Yəni bizim layihənin belə deyək şüarı təhlükəsiz mühit arxayın valideyn. Bu layihəyə başlamaqdan əvvəl biz bilirdik ki, uşaqlarla işləyəcəyik və bizi bu layihəyə gətirən əsas faktorda uşaqlardı. Əlbəttə ki, biz başqa məktəblərə getsək uşaqlar üçün də arxacay, hər kəsəz dostları üçün də arxacay. Layihənin koordinatoru məktəblərin dostluğunun seçilməsinin meyarlarının çox sadə olduğunu deyir. Onun dediyinə görə namizətlərin asanın könüllüləri olması əsas şərtdir. Yaş həddi 21-dən 30-a qədər, ali təhsilli olması da vacibdir. Pedaqoji təhsili və xarici dil bilmələri də onların üstünlüyü sahibdir ayılıb. Layihənin həyata keçirilməsi isə həm məktəblilər üçün, həm də pedaqoji mühit üçün çox faydalıdır deyə koordinator bildirir. Qaltai ərzində müəyyən nailiyyətlərə uğurlara imza ata bilmişik. Bir çox məktəb rəhbərliyi bizə müraciət edir, rəsmi ərizə ilə müraciət edirlər ki, biz niyə məktəblərin dostluq layihəsini necə öz məktəbimizdə fəaliyyətini təşkil eləyə bilərik. Valideynlər daimi əlaqə saxlayırlar bizimlə ki, niyə bizim məktəbdə məktəblərin dostluğu yoxdur. 6 ay ərzində biz 6 böyük məktəblər arası turnirə imza atmışıq. Biz də çalışırıq ki, bu tədbirlərlə, bu təşəbbüslərlə Azərbaycan gələcəyinə bir təffə verə biləcək şagird istedadları üzə çıxardı. Onda deyək ki, paytaxtda həyata keçirilən Məktəblərin Dostu pilot layihəsi Bakı şəhərinin 30 ümumi təhsil məktəbini əhatə edir. Vetore Nəvi Varahib Səfərov Space